Yəni direktiv nəzarət deyəndə yenə oyundan qabaq məşqçi öz oyunçulara məsləhət görür ki, bəs biz necə belə deyə də rəqibin qarşısını ala bilərik. İslah edici, yəni artıq bizə gol vurublar. Biz müəyyən fəaliyyətləri həyata keçirməliyik. Biz ya oyunçu əvəzini çıxartmalıyıq, ya bir başqa strategiyanı müəyyən etməliyik ki, artıq arzu olunmaz hadisənin, yəni bizim uduzmanın qarşısını almaq üçün biz öz fəaliyyətlərini dəyişdirməliyik. Əvəzləyici isə, misal üçün, əgər siz bilirsiniz ki, sizin sağda oynan müdafiəçi zəifdirsə, siz mərkəzdə oynan yarım müdafiəçi deyirsiniz ki, sağdan olan bütün hücumlara qarşısını sən də qoşul, çünki o tək başına onun qarşısını ala bilməyəcək. Yəni, bu nəzarətlər ümumiyyətlə ancaq şirkətdə deyil, yəni bizim gündəli həyat biz onların qarşısını alırıq və biz həmişə bu nəzarətləri özümüz qoruq. Sadəcə olaraq biz nəzarət kimi onlardan fikirləşmirik. Yəni, bir misalda mən bugün səhər preventiv nəzarət kimi evdən tez çıxmışam ki, bura vaxtında gəlim. Amma bilmirdik, həyatın qəbanında çir saxlayıb, sürücü isə gedib və heç kim onu tapa bilmir. Yəni, bu, mən görmüşəm ki, mənim preventiv nəzarətim, yəni evdən tez çıxması işləmədi. Ona görə mən əvəzləyici nəzarətdən istifadə edirdim. Yəni ki, mən maşını attım, getdim, oturdum taksiyə, gəldim bura. Yəni, eyni zamanda yəni, şirkətlərdə, maliyyədə bütün bir neçə nəzarətlər həmişə istifadə olunur. Yəni ki, elə olmur ki, siz bütün riskləri ancaq preventiv olaraq qarşısını ala bilərsiniz. Bu mümkün deyil. Yəni, elə risklər var ki, onları ancaq siz dedektiv nəzarətlərlə qeyd eləyə bilərsiniz. Elə sahələr var ki, hansılarda ki, sizdə siz risk nəzarətlər çox güclü deyil. Yəni, misal üçün, hansısa vəzifədə işləyən mühasib kifayət qədər kvalifikasiya yoxdur onda və siz bilirsiniz ki, o əməliyyat zamanı müəyyən səhvlərə yol verəcək. Ona görə əvəzləyici nəzarət kimi siz onun yəni ki, rəhbərliyə tapşırıq verirsiniz ki, onun tərəfindən yığılmış invoysları siz əvvəl nəzərdən keçirdin, sonra müştərilə göndərin. Çünki bunun yəni ki, səhv edilməsi ehtimalı böyükdür. Ən əsas, ən belə çox istifadə edilən nəzarət fəaliyyətlərin növləri bunlardır. Yəni, fakt plan və proqnozların təhlili. Siz bilirsiniz ki, yəni, ilin sonu adətən gələn il üçün və gələn period üçün şirkətdə büdcə yaranır, şirkətdə proqnozlar yürülür ki, biz nə qədər satış olacaq, bizdə nə qədər biz gəlir əldə edəcəyik və aylıq və ya rüblük və ya illik olaraq bu proqnozların reallıqla üzləşməsi aparılır. Yəni ki, siz fikirləşəsiniz, bu ucu dedektiv bir nəzarətin misalıdır. Siz baxırsınız ki, nə qədər düzgün və nə qədər vaxtında siz məlumatı qeyd eləyə bildiniz və bunun nəticəsində siz gələn il daha təkmil şəkildə büdcəni tərtib eləyə biləcəksiniz. Yəni, birbaşa funksional idarətmə. O nə deməkdir? Yəni ki, gündəli işdə rəhbərin, öz işçilərin yoxlaması. Yəni ki, tapşırıqların verilməsi, sənədlərə baxılması, yəni ki,
hansısa mailların oxunması, o da birbaşa olaraq gündəlik, yəni ki, hansısa iş üzrə nəzarətdir. Yəni siz daima bilirsiniz ki, siz öz başına işləmirsiniz, sizin yuxarınızda olan sizin rəisiniz sizin işini yoxlayır və lazım olduqda, hansısa səhv olduqda, o sizə bu səhvi göstərib, bu işi təzədən düzgün aparılmasına xahiş edəcək. İnformasiyanın emalı. İnformasiyanın emalı bu son zamanlar çox böyük bir nəzarətlər IT sistemlər vasitəsilə geçirilir. Yəni artıq siz bir çox formaları əllə kağızına doldurmursunuz. Siz girirsiniz saytlara, yəni indi asan xidməti var. Yəni ki ya da vergiləri ödəmək üçün siz birbaşa Vergi Nazirliyi saytından formaları doldurursunuz və ya hansısa ödənişləri eləmək üçün siz hesab az və ya dövlət kömür şirkətlərindən istifadə edirsiniz. Və bu IT sistemlərin faydası odur ki, orada bir çox nəzarətlər artıq qurulub. Yəni biz qabaq mən misal çəkdim. Yəni əgər siz doğum tarixi 1800 neçənci il yazsaz, bu sistem onu qəbul eləməyəcək. Əgər siz misal üçün banka gəlib kredit eləmək və kredit götürmək istəyirsinizsə və sizin artıq kreditiniz varsa, bank əməliyyatçı onu həmin dəqiqə biləcək, çünki mərkəzi kredit reyestrına müraciət eləyəcək. Müraciət əsasında onda bütün müştərinin kredit tarixçəsi göstəriləcək. Və ya siz yəni ki, sizin retail bir supermarketiniz var və orada gündəlik, yəni hər bir 5 dəqiqədən bir mallar satılır, təzə mallar qutarır və siz bilməlisiniz ki, bu o, belə deyə, polkalarda yer boşaldıqca siz onları təzələnməlisiniz. Və əgər sizdə onlayn sistem varsa, ambarla birbaşa, siz artıq müəyyən limitləri qoyursunuz avtomatik olaraq. Yəni siz bilirsiniz ki, bu hansısa malın sayı limitdən aşağı düşdüsə, avtomatik olaraq siz təcridçiyə artıq purchase order göndərirsiniz ki, bizə bu mallar lazımdır, çünki istifadə olunub. Müstəqil yoxlama bu kənar auditin keçirilməsidir. Audit komitəsinin işidir. Yəni ki, hansısa birbaşa marağı olmayan tərəfin sizin işinizin yoxlamasıdır. Effektivliyin göstəriciləri KPI-lar. Yəni ki, siz əvvəlcədən maliyyə ratio, yəni financial ratio deyilən bir təyin edirsiniz ki, və baxırsınız ki, vaxt keçdikcə bunlar necə dəyişir. Yəni, ola bilsin ki, sizin çox böyük artıq səviyyədə çox kreditləri götürdünüz və artıq sizin maliyyə vəziyyətiniz daha riskli olur və məsləhət görülmür ki, siz yəni 60%-dan çox artıq əlavə kreditini, əlavə maliyyə resurslarını götürəsiniz. Sənədləşdirmə bu, yəni ki, çox asan bir şeydir. Yəni ki, siz hər bir pulla bağlı, hər bir əməliyyatı keçirəndə sənəd əsasında işləyirsiniz. Yəni, siz bankda gedib təcili pul köçürməsi keçirəndə sizdə çek verilir. Yəni, yəni sabahları bu qarşı tərəf pulu almırsa, siz banka gəlib təsdiq kimi bu çeki göstərə bilərsiniz ki, məndə sənəd var, hansı ki, əməliyyatın göstərilməsini təsdiq edir. Yəni, təsdiq də yəni ki, həm sənəddə ola bilər, həm sistemdə ola bilər. Yəni, adətən olaraq bu imza şəklində və ya bəzi hallarda yəni, deməklə də yəni ki, nəzərə tutulur ki, siz öz əməliyyatı üzrə daha yuxarı səviyyədə olan rəhbərlikdən təsdiq alırsınız. Ən vacib nəzarətlərdən biri vəzifələrin bölgüsüdür. Bu, ingiliscə segregation of duties kimi tanınan bir anlayışdır. Bu,
anlayışın əsas ideyası ondan ibarətdir ki, siz maksimum dərəcədə bu 4 sahəni, bu 4 əməliyyatları ayrı insanlar həyata keçirməlidir. Yəni 4 deyəndə biz nə? Əməliyyatın təsdiqi, əməliyyatın qeydə alınması, müvafiq aktiv üzrə fiziki nəzarət və üzləşdirmə. Bu nə deməkdir? Yəni ki, siz yenə təchizat prosesinə qayıtsaq, siz malı alanda onu təchizat departamentinin direktoru təsdiq eləyir, maliyyədə işləyən mühasibat qeydə alınır, ambarda olan ambardar bu alınan mala fiziki nəzarət aparır və sonra da mühasibdan gələn bir yoxlama nəticəsində üzləşdirmə aparır və üzləşdirmə həmin qeydə edən şəxs tərəfindən aparılmamalıdır. Bu, kənar bir, başqa bir şöbənin işçisi olmalıdır ki, orada maraqların toquşması olmasın. Yəni, burada ingiliscə əsas belə bir neçə misal göstərilib bu vəzifələrin bölgüsü üzrə. Birincisi o deməkdir ki, yəni siz depozit, banka depozit qoyanda bir əməliyyatçı pulu qəbul edir. Başqa əməliyyatçı isə sizin hesabdan mədaxili qeyd edir. Yəni, bu üçüncü tərəf isə kassadan pulu qəbul edir. İkinci misal, purchase order, yəni ki, siz malı alınması üçün zakaz verəndə bir nəfər bunu həyata keçirir. İkinci, ondan asılı olmayan adam isə malı ambarda qeyd almalıdır. Yəni, bu nəyin qarşısını alır? Yəni, siz əgər özünüz həm qəbul edirsiniz, həm də zakaz verirsiniz, siz faktiki, real olmayan bir malı güya ala bilərsiniz, onu ambarda qəbul eləyə bilərsiniz, amma faktiki olaraq bir mal yoxdur. Və sonra bu sənədlərlə gedib maliyyədən pul götürə bilərsiniz ki, biz malı zakaz elədik, aldıq, indi təchizatçıya pul vermək lazımdır, amma faktiki olaraq siz öz cibinizə pul götürürsünüz. Üçüncüsü, yəni ki, accounts receivable, yəni debitor borcu olan şirkətin bir mühasib bu debitor borcuları qeydə etməlidir. İkincisi isə faktiki olaraq pul gələndə onları qeyd etməlidir. Çünki yenə də qabaq biz misal çəkdik, əgər eyni adam bunu eləyirsə, o pulu ala bilər müştəridən və təchizatçıdan. Amma reyestrdə necə var, elə də borcu göstərə bilər və müəyyən vaxt ərzində bu pulu öz faydası üçün istifadə edə bilər. Dördüncü misalda bank fəaliyyəti ilə məşğuldur. Yəni ki, siz pulu, yəni misal kimi, mən başqa misal gətirim, siz plastik kartları almışsınızsa, siz bilirsiniz ki, siz eyni zamanda kartın özünü və PIN kodunu ala bilmirsiniz. Siz əvvəl kartı alırsınız, misal üçün, yəni bankdan-bankda fərqi var prosesdə. Yəni, əvvəl siz kartı alırsınız əməliyyatçıdan, orada qeyd edirsiniz, imza çəkirsiniz, siz kartı aldınız. Artıq o kağızla siz yaxınlaşırsınız ya başqa şöbə, ya kassaya, bu kağızı göstərirsiniz və artıq bu sənədin əsasında sizə PIN-lə konvert verilir. Və bununla da eyni insanda həm kartların, həm PIN-in olması qarşısı alınır. Çünki o adam faktiki olaraq PIN-i açıb sizin kartla məlumatınız olmadan hansısa əməliyyat keçirdə bilər və sonra siz bunu heç kimə təsdiq edə bilməyəcəksiniz. Yəni, indi biz qısa olaraq əsas nəzarətlərin kateqoriyalardan danışarıq. Yəni, prinsipcə, şirkətin fəaliyyəti üçün 3 növ
göstərilir nəzarətlərin. Maliyyə nəzarətləri keyfiyyətlə ölçülən, yəni onları rəqəmlə ölçə bilməyən hansı nəzarətlərdir və maliyyə aid olmayan keyfiyyətlə ölçülən nəzarətlərdir. Maliyyə nəzarətləri yəqin sizin üçün yəni çox asan, çox tanış bir anlayışdadır. Yəni bu faktiki büdcədir, plan fakt analizdir, proqnozlardır, maliyyə göstəriciləridir. Kapital sərmayəsinin qiymətləndirməsi, yəni siz investisiya eləməzdən qabaq, siz bilirsiniz ki, siz NPV hesablayırsınız, IRR hesablayırsınız, baxırsınız ki, sizdə cashback haçan olacaq, yəni hansı pul sərmayə eləməkdən qabaq, siz təhlil aparırsınız ki, nə qədər onun yəni həyata keçirilməsi faydası olacaq və nə qədər siz gəlir əldə edəcəksiniz. Maliyyəyə aid olmayan keyfiyyətlə ölçülən nəzarətlər bu ingiliscə non-financial qualitative controls deməkdir. Yəni bu nəzarətlər siz maliyyə hesabdan onları tapa bilməyəcəksiniz. Yəni bunlar rəqəmlə ölçülməyən nəzarətlərdir. Bu effektivliyin idarə edilməsi, ölçülməsi, yəni performans kimi deyilən bir şeydir. Yəni əgər siz işçisiniz, sizdə ilin əvvəli rəhbərlə oturursunuz və müəyyən edirsiniz ki, il ərzində mən bu fəaliyyətləri həyata keçirəcəm. Mən əgər satıcı departament işləyirsənsə, mən 100 müştərinə X manat üzrə satış aparacağım. Mənim portfelimdə 15% təzə müştərilər olacaq və s. və siz müəyyən effektivini ölçməyə çalışırsınız. Həm də ki, siz birbaşa maliyyə ilə yox, yəni ki, sizin müştərilərcə necə rəftar eləmədiniz, onlarla münasibət saxladınız, kommunikasiya sizin bilikləriniz və s. müəyyən dərəcədə ölçülür və siz sonra baxırsınız ki, il ərzində və ya hansı dövr ərzində faktiki olaraq nə qədər effektiv öz işini görə bildiniz. Keyfiyyətin idarə edilməsi, yəni siz əyin eşitmişsiniz, yəni ISO standartları var, hansı Quality Management System. Yəni siz çalışırsınız ki, prosesləri elə qurasınız ki, hər bir addım üçün sizdə keyfiyyət qorunsun, keyfiyyət saxlanılsın. Layihənin idarə edilməsi, yəni siz qabaqcadan layihə planı tutuşdurursunuz, siz baxırsınız ki, nə qədər resurslar olacaq, optimal olaraq siz hansı addımdan, hansı addıma keçməlisiniz, hər addımda neçə nəfər iştirak etməlidir, hər iştirakda edən adam nə qədər vaxt hər addım üzrə sərf etməlidir və s. Yəni, siz daha effektiv, daha təkmil layihəni necə həyata keçirməyə təyin etməlisiniz. Keyfiyyətlə ölçülən nəzarətlər daha, belə deyək də, abstrakt və bəzən yəni, material olmayan bir nəzarətlərdir. Yəni, formal struktur, yəni sizdə nə qədər dəqiq struktur var, Əgər öz bütün işçilərin vəzifə təyinatları var, hər işçi bilir ki, öz işini necə aparacaq və ya işçi işə qəbul olunanda onun müəyyən biliklərə malik olması yoxlamalıdır. Yəni, bizdə adətən elə olur ki, yəni, tibb universitetində oxuyan adam gedib 3 ay münasibat kurslara keçir, Sonra gedir, mühasib o işdir. Yəni, ideal vəziyyətdə, yəni, mühasibatda mühasib olmalıdır, hansı ki, 4 il normal bir təhsil alıb və ya klinikada, yəni ki, normal təhsil alan bir həkim işləməlidir. Qeyri-formal strukturlar bu korporativ mədəniyyət, yəni ki, insanlar arasında qeyri-formal davranış, münasibətlər, yəni nə qədər olar, yəni siz əgər
baxmısınız ki, yəni dövlət və özəl şirkətlər arasında müəyyən fərqlər var. Nəyə görə? Çünki dövlət şirkətlərində müəyyən standartlar var ki, siz özünü necə aparmalısınız, siz necə geyinməlisiniz, siz rəhbərliyə necə müraciət etməlisiniz. Amma özəl şirkətlərə bəzən, yəni elə şirkətlər var ki, eyni vəziyyətdir, yəni həm də ki, daha ciddi ola bilər. Amma elə şirkətlər var, daha qeyri-formal, yəni siz cinsdə işə gələ bilərsiniz və yaxud da öz rəhbərə sən ilə müraciət edə bilərsiniz, hansı ki, başqa şirkətdə bir, yəni, real bir şey deyil. Fiziki nəzarətlər, yəni, bu çox aydın məsələdir, yəni ki, sizin sənədləriniz seyfdə saxlanmalıdır, təhlükəsizlik sistemi olmalıdır, kameralar olmalıdır, yanğına qarşı bir sistem olmalıdır və s. Yəni ki, sizin aktivlərinizi qorumaq üçün hansısa fiziki nəzarətlər. Qayda və prosedurlar yenə də sənədləşmədir. Yəni, siz əgər biznes prosesləri təyin eləmişsinizsə, onları normal şəkildə təsvir eləmişsinizsə, sizdə mütəmadi olaraq prosedurlar yenilənirsə, yəni sizdə bu nəzarət güclü olacaq. Bəzən elə şirkətlərdə olur ki, hansısa məsələn IT-dən misal çəkim, hansısa avadanlığın reyestri tutulub, yəni server avadanlığın reyestri tutulub 2005-ci ildə. Ondan sonra şirkət başqa binaya köçüb, təzə avadanlıq alınıb, köhnə avadanlıq yəni ki, aradan çıxıb, amma bu reyestrdə heç bir dəyişiklik yoxdur. Ona görə siz deyə bilərsiniz ki, yəni, əgər bu reyestr var faktiki olaraq, amma onun heç bir mahiyyəti yoxdur, çünki o köhnəlmiş məlumatı özündə əks etdirir. Strateji planlarda o da aydın şəkildə, yəni ki, şirkətin hansı istiqamətdə inkişaf edilməsini göstərən bir planlardır. Əgər yadınızdadırsa, bu daxili nəzarət sisteminin 5 komponentləri var idi və 4-cü komponent informasiya və kommunikasiya komponenti idi. Yəni, kommunikasiya və informasiya necə həyata keçirilməlidir? Yəni, daimi şəkildə, yəni bütün məlumat ən aşağı səviyyəsindən yuxarı səviyyəsinə qalxmalıdır. Məlumat aktual olmalıdır, yəni ki, havadan olan, yəni ki, şişirilmiş məlumat yox, real faktları qeyd edilən məlumat olmalıdır. Vaxtı-vaxtında verilməlidir, yəni yenə də düzgün, əgər düzgün məlumat gec verilibsə, yenə də o öz aktuallığı itirir, çünki siz hansı qərarı artıq düzgün verməmişsiniz. Çünki siz düzgün olmayan məlumata inanmısınız. Və harici daxili, yəni ki, həm şirkət daxilindən, həm də ki, kənardan olan yəni, məlumat axınları şirkətə daxil olur. Və sonuncu komponent monitorinqdir. Yəni, monitoring adətən onun əsas səbəbi olur ki, şirkətin rəhbərliyi əməliyyatlardan xəbəri olsun. Yəni, başa düşülür ki, şirkətin baş direktoru hansısa yəni, aparıcı mütəxəssisin gördüyü işlərdən xəbəri, dəqiq işi, yəni, dəqiq xəbəri olmur. Ona görə hesabatlılıq hazırlanır daha sistematik şəkildə, daha cəmləşdirilmiş şəkildə və iki cür monitoring aparılır. Elə monitoring var, gündəlik aparılır. Yəni, misal üçün, hər günün sonu bankda belə bir bank günü olan bir anlayış var. Bank günü bağlayanda bütün filiallar üzrə yoxlama aparılır ki, bütün hesablarda balans düzdür. Yəni ki, bütün əməliyyata debitin krediti düzgün verilibsə. Əgər hansısa 15 filialdan birində problem varsa, o problemin həll edilmədən gün bağlanılmır.
Yəni mütəmadi olaraq monitoring keçirilir. Var elə monitoring ki, yəni ki ildə bir dəfə ya da ki rüblük şəkildə siz müəyyən yoxlama aparırsınız və monitoring keçirirsiniz ki görəsiz bu vaxt ərzində əməliyyatlarda hansı dəyişikliklər baş verib və hansı düzəlişlər və ya təkmilləşdirilmələr lazımdır. Prinsip olaraq biz bununla qısaca olaraq bütün daxili nəzarətə sistemindən anlayış aldıq və risklərin idarə edilməsi prosesində müəyyən məlumatları siz aldınız. Və bununla da mən öz bugünkü çıxışımı dedim ki, sona gətirmək istəyirəm. Əgər sualınız varsa, buyurun, verə bilərsiniz. Sual yoxdursa, sizə diqqətə görə çox sağ olun.